Messed up in the worst way. Don't feel like I could take on the world. Salamlar, kanalıma hoş gelmişsiniz. Sizi kanalımda görmeye çok şad oldum. Kanalıma abone değilsiniz, abone olmayı, videolarımı beğenmeyi, yorum yazmayı ve bildirimleri açmayı unutmayın. Sizin desteğiniz benim için önemlidir. Bugünlerim size yine de ev vlogu çekeceğim. Gün ərzində nə baş verdi onu çəkməyi düşünürəm, planlayıram. Həmişə olduğu kimi ümid edirəm ki bu videoda digərlər kimi sizə xoş təsirat bağışlayır. Buyurun, sizə xoş izləyin. Quşun yerini düzəltdim. Daha doğrusu təmizlədim. Bir də kömür, duz. Mel xanımlardan biri demişdi ki quşun yuvasına qoyun. Var bizdə kömür, duz. Meldə qəfəsə taxılıb, indi gətirib taxacam üstünə. Bir də bunu necə tikdiyimi soruşan olmuşdu. Bunları yumuşam. Adi tülüm var idi. İndi çırpıb gətirmişəm. Yenə də üstündə baxırsan ki, nəsə var. Nəysə. Ölçdüm. Qəfəsdən biraz enini götürdüm. Yəni qəfəsin dörd tərəfini. Bir də qəfəsi gətirdim. Yumuşkən qəfəsi də başladım yumağa. Tijonu da düşürtmüşəm ora. Qalsın orada. Bunu qəşən-qəşən yuyum. İndi bunu necə düzəltdiyimi göstərim. Hə. Tülü götürürəm. Bu məndə pərdədən qalmadı. Dörd tərəfini ölçürəm. Biraz boş eləyirəm ki rezin vuranda taxmaq çıxartmaq asan da olsun. Sonra kənar hissəsini buraya hansı ki düşəcək onu dikirəm. Yəni belə uzunluğa. Altı da açıq qalır üstü də. Altının rezinini dar eləyirəm ki çıxmasın. Belə. Siz boşluq qoymadan da belə tamamən büzülü də dikə bilərsiniz. Mən özüm biraz belə boşluq qoydum. Üst hissəni də buranın ölçüsünə uyğun rezin kəsirsiniz. Sonra bu hissəni qatlayırsınız, içindən keçirirsiniz. İstədiyiniz qədər istəyirsiniz burada saxlayın, istəyirsiniz yuxarıya qədər, istəyirsiniz lap yuxarıya qədər çəkəcəyiniz qədər olsun hündürlüyü. Göstərim. Məndə görürsünüz belə çox hündürdür. Altında balaca eləyəndə altında qalır. Tam yuxarı çəkəndə kip olur. Belə də istifadə edirəm. Qəşəng rahat olur. Tükləri yığılır bunun içərisinə. Sonra aparım çöldə çırpıram. Qəşəng istifadəsi rahat olur. İndi quşu açım girsin yerinə. Qəfəsi yudum qəşəng təmizlədim. Bu arada qabıyan maşın işləyir deyə səsdir. Baxın indi qoyacam özü girəcək içinə. Cija. Hadi. Naif, gir. İstəmirsən girmək. İçinə çıxdın. Yox, içinə gir. Gir içinə. Cijoya belə bir yem almışıq. İçərisində simiçka da var, başqa şeylər də var. İndi bilmirəm adları nədir. O ancaq öz belə həmişə çırtladığı dənə çırtlayır. Buğuları, bu xırdalar var evlər. Dənəsini saxlayın. Bunları
Bunu çırtlamağı sevir. Qalanları qalır qabında. Çırtlamır. Yemir, sevmir. Bir də nəsə olubdu quşumuza. Elə bil ki, qarnı gedir deyəsən. Ona da bir şey fikirləşmək lazımdır. Gərək soruşaq baytarlıqdan. Ki, neynəmək olar? İndi ona su qoyum. Suyunu qoyum, yemini doldurum. Bu qədər qoyuram, hər gün bu qədər qoyuram, bitirir. Bəzən bitirmir, qalır biraz. Belə. Suyunu da doldurum. Yemini qoydum, suyunu astım, melini qoydum. Baxın, meldir. Sonra duz. Oy. Bir də kömür. Bunlar hamısı quşlar üçün olandı. Yəni nə deyirlər? Zoopark, aptek, baytarlıq aptekindən alınıb. Tatatatik. Hara qaçdın? Tiyo. Aa, tiyo. Aa, tiyok. Tiyok. Bu da belə. Son görünüşü də belədir. İstəyəndə bura kimi, tam yuxarıya kimi çəkə bilirəm. İstəyəndə də belə saxlayıram. Ki, ora çubuğa çıxanda çölü görə bilsin. Hoppalam. Hamamı təmizlədim. Bu arada bu dəfə divarları ferinə sürtmüşəm. Qalmayan şampunun həm yeri, həm də divarları. Bilirsiniz, belə tünd kafellərdə ağ rəngdə iz yaradır. Bir xlorla təmizlənir, bir də baxıram ki, feri ilə təmizlənir. Amma ən yaxşı xlorla təmizlənir. Tualeti falan da sürtdüm, çəkimi elədim. Tərtəmiz. Daşı da su vurdum, yudum. Sonra güzgünü təmizlədim. O diş pastasını belə basmaq üçün aparatlar olur. Onlardan istəyirəm. Çünki bizdə görürsünüz, hamısı belə düzülüb orada sıxıq-sıxıq. Aşağı qoya bilmirəm, nazı gedib gəl qurcalır deyə. Belə, buranı da təmizlədim. Dəsmalı falan dəyişdim. Bu arada yuxarı təmizlik vasitələrini yığdım. Oy, rakvinanın altına yığmışdım. Qaldırdım, qoydum ora. Təmizlik vasitəsi deyəndə feridir, cifti, bir də sabunlardır, hansı ki, harası gedəndə götürmək üçün. Başqa şey yoxdur orada. İndi xlor falan olanda yenə 10 dora qoyacam. Yəni, yoldaşıma tapışırmışam ki, yuxarı hissə təmizlik vasitələrdir, nə badə götürüb başa falan tökməyəsən. Keçən səfər bu hissəyə şey qoymuşdum, bədən skrabı qoymuşdum. Götürüb elə-beləb şampundu, belə şampun qabı kimi qabdaydı, uzun sov qabda. Elə-beləb şampundu töküb saçına, içi də skrabın içi belə qara-qara nöqtə-nöqtə olur axı. Elə-beləb ki, şampundu töküb saçına, sonra görüb ki, yox, nəsə o deyil də, deyib, bir saat deyir, başımı yumuşam. Mən də dedim, sən kim demişdi bilmədiyin şeyi, başı o tökəsən, bir bax sonra. Ondan sonra skrab falan saxlamıram orada, ancaq şampundu. Sabun qoyuram, yox, bu hissə belədir, sabun da yarısı buradadır. Bir də demişəm, skrab almayacaq, uzaq başlı duş geli alaram. Bu arada qutarıb elə. Yuxarı hissədə də dediyim kimi, qab şampununun yedək əlavə olaraq, yəni mətbəxtə qaba tökdüyümdən əlavə, burada bir dənə bütöv feri var. Bir də biraz belə mamam vermişdi mənim üçün bankanın içində. Onu bitirmişəm, qalanını da bunun içində tökdüm. Belə, hamam gəlişimiz bitdi.
Bugün səhər Nazlı'nın hazırlığı var idi. Səhər simeniydi bu günlerim. Dünən müəllimənin işi var idi deyə. Şagirdləri bugün səhərə saldı. Adətən günorta gedir hazırlığa. Amma dünən səhər getmişdi. Daha doğrusu bugün səhər getmişdi. Bizim de gecemiz gündüzümüze karışıp gece sehere gider. Demek olar ki saat 6 olur, hava açılır, azan okunur, seher açılır. Her şey olur bitir, sonra biz yatmağa geçirik. 1 saat, 2 saat, 3 saat yatırdım evvel. İndi uje bedenim tabi getirmir. Evvel dururdum, işimi falan görürdüm. İndi işim de geceye kalır. Səhər getdik, nazını hazırladıq, hazırlıqdan gətirdik, yemək falan hazırladım. Yoldaşım aşı xoşlayır plov. Onun üçün plov elədim ətdən. Heç nə çəkə bilməmişəm, həvəsim olmayıb, yorğun oluram. Yuxusuz oluram daha doğrusu. Ona görə axşamlar mənə həvəs gəlir. Gün orta biraz yatmışam. Sonra durdum, başladım. Yeməyimin davamını eləməyə, elə bil düyünü qoydum istağa, ətimi qoydum bişməyə, uzandım, yatdım. Sonra durdum, plovu hazırladım, əti də hazırladım. Elşad gəldi, yedi, axşam yeməyini, çıxdı, getdi. İndi mən başlamışam o birisi işlərə. Hamamı təmizlədim, düzü çəkmədim. Amma indi otağı toz soranlayıb siləcəm, çəkəcəm. Qonaq otağının süfrəsini dəyişmək istəyirəm. Gözüm yorulub ondan. Elə bil üstü klonk olduğuna görə altındakı batmır. Batmadığına görə də dəyişmirəm onu. Burada mənə baxın, danışım. Altdakı batmadığına görə də dəyişmirdim. Altdakı batmadığına görə dəyişmirdim. Ama orada gözüm yorulub ondan. Onu dəyişməyi düşünürəm. Oralarda toz soranlayacağım, siləcəm. Tozlarını almışam hər yerin. Qalıb bir dənə toz soranlayıb və pulları silmək. Qalan işləri görmüşəm. Mətbəxim falan təmizdir. Nazlıya yemək tökmüşəm, yesin. Axşam yeməyini yesin. O yatsın. Biləm. İndi gətirim buranı toz soranlayım, silim. Sonra Nazlı'nın otağını toz soranlayım, silim ki o yeməyini bitirənə kimi hazır olsun otağı. Yatağım falan da açım üstünü. Yatmağa hazır vəziyyətə gətirim. İlk buranı toz soranlayım, silim. Bu arada bu dəfə pərdəni belə eləmişəm. Altındakı günlüyü çıxartdım, mumağı atacağım. Kənarlarını da bu cür elədim. Hələ ki biraz belə qalsın. Pəncərələr bağlanana kimi, pəncərələr bağlananda yenə günlüyünü salacağım. Pərdələri falan yuyacağım. Hələ ki yumuram. İndi havalar sərindir. Təzdən açmışam pəncərələri, kondisioneri söndürmüşəm. Ona görə də toz olur ev. Daha çox toz olur. Pəncərələri bağlayıb kondisioneri qoşanda çox super idi da. Evi təmizləyirdim, tərtəmiz qalırdı. Sadəcə Nazlının məsəl üçün yediyi çörək peçeni falan tökülürdüsə, onları toz soranlayırdım. Məsəl üçün hər gün eləmirdim, bir gün arayla eləyirdim. İndi təzdəndən hər gün evi toz soranlayıb silməli oluram. Eybi yoxdur. Güllərimi də bura gətirmişəm. Çünki orada nəsə yarpaqlamağa gec oldu. Gətirmişəm, bir yarpaq çıxıb. Bu da çiçək açıb. Gözəl. Şu qabiyon maşınım da qutardı, orada səs eləyir. Onları boşaldacaq. Qutardığını bildirir. Ağzını açıq qoyuram. Qəşəng qurusun. Quruyandan sonra da çıxardacağım. Belə ağzını açanda qəşəng quruyur. Su falan da qalmır. Səbət var idi, onu da qoymuşam burada.
Sonra bir izleyicim bu mopları soruşmuşdu mənə ki, fərqi nədir? Baxın, bu push hissidir. Həm aralarında boşluqları azdır, həm də bunlar özü belə pom-pom-pom-pomdur. Necə izah edim? Yəni, arıq deyirlər də, incə deyirlər, topuş-topuşdurlar. Digərində isə arıq-arıqdırlar. İndi onu da göstərərəm. Dəqiqə. Bunun araları var. Özləri də nəzik-nəzikdir. Həm də bu özünə, məsəl üçün, tükü falanı özündən rahat buraxmır. Yəni, çırpasız, gərəkliyinsiz, təmizləməyə falan da çətindir. Ona görə bunu mən hamamda istifadə edirəm. Digərinin həm yuyulmağı asandır. Bunun həm yuyulmağı asandır, həm üstündə heç nə saxlamır. Qəşəng yuyursuz, tərtəmiz olur. Rəngi falan da bozarmır. Ona görə də bunu daha çox bəyənirəm və evləri bununla silirəm. Bu evləri silmək üçündür. Bu tosoranın almaq istəyirsinizsə, yəni zariyyatka yığıb sonra istifadə elədiyimiz bu möhtəşəm varlıq. Bunun bir şeyini nəzərinizə çatdırım. Bu, mənimki ən yüksək hodda xəçənin üstünü çiçək kimi eləyir. Yəni, digər tosoranın bomba kimi tosoran olsa da illərdə istifadə olunur. Bunun xəlçədən tük yığmağı, zibil yığmağı çox gözəldir, çox möhtəşəmdir, tərtəmiz eləyir. Amma ən yüksək modda istifadə eləmək lazımdır onun üçün. Onu da qoşanda zəriyyətqası tez qutarır. Yəni ki, bütün evi tosaranlaya biləcəyiniz halda bir dənə xəlçənin üstünü tosaranlaya bilirsiniz həmən ən yüksək modda qoyanda. Bir dənə minusu odur ki, yüksək modda istifadə eləyəndə bataryası tez qutarır. Qalan isə hər şey yaxşıdır. Ən zəif xodla demək olar ki, 2 gün batareyası bitmədən hər yeri çiçək kimi təmizləyir. Polları təbii ki, xəçənin üstünü ya çox kirlidirsə 3-cü modda, yəni ən yüksəkdə, orta dərəcədə kirlidirsə 2-ci modda təmizləyirəm. Polları isə 1-ci modda təmizləyirəm. Yəni, 1-ci ayar, 2-ci və 3-cü ayar var. Ən yüksək 3-dür. Belə, onu deyim. Bir də ki, əgər uzun ömürlü olmağını istəyirsinizsə, zariyyatqası tam olaraq bitməmiş, yəni sıfır olmamış zariyyatqa qoymursunuz onu. Tokda saxlamağa ehtiyacı yoxdur. Zariyyatqası tamamən sıfırlananda toka taxırsınız, polunu şarj edirsiniz, yəni doldurursunuz, çıxardırsınız, bitdi. Uzun ömürlü olsun istəyirsinizsə, belə istifadə eləmək lazımdır. Bir də filtrlərini ayda bir dəfə təmizləmək lazımdır. Mən hər ay təmizləyirəm mütləq şəkildə və yuyulduğu təqdirdə bir gün ərzində, yəni 24 saat istifadə eləmək olmaz, tamamən qurumalıdır. Ondan sonra istifadə edə bilərsiniz. Yəni, yudum, ay içi quruyubdur, işlədim, olmaz. 24 saat saxlamaq lazımdır. Özü-özünü tamamən sizin qurutmağınızdan əlavə də tamamən qurumalıdır. Ona görə də
Yaxşı olar ki, tamamen qurumağını gözləyib sonra istifadə edəsiniz. Bu da ömrünü daha da uzadacaq. Və filtrlərini təmizləyəndə lap daha gözəl təmizləyir. Belə, mənimki də belədir modeli. Yenə də link olaraq əlavə eləyərəm. Adətən videoların altına yerləşdirirəm, təmizlik videolarının altına link olaraq girib baxa biləsiniz deyə. Otağın bu hissəsini toz soranladım. Kənarları toz soranlamayacağım. Nə qapının ağzını, nə də bu komodun bu boş hissədə, yəni xərç olmayan hissə. Niyəsini izah edeyim. Çünki oranı qəşəng-qəşəng toz soran dolana kimi gözlədim. Oraları qəşəng əlimlə silmişəm. Bütün zibilini falan hamısını yığmışam. Heç nə yoxdur, tərtəmizdir. 3 dəfə sildim, 1 dəfə zibilini götürdüm, 2 dəfə də belə təmizləmişəm qəşəng. Yəni pul hissələr təmizdir, sadəcə xalçanın üstünü toz soranlayıram. Bu tərəfi toz soranlayıb stulları keçirdim bura. İndi stulun altını falan eləyəcəm. Bu arada stulun altının tozunu falan da aldım. Burada məndə belə yer var, bilirsiniz. Köhnə vloglardan. Ora toz bağlayıram şə. Oraları sildim, tozunu aldım. İndi süfrə falan dəyişdim. Buraları səliqəyə saldım. Ən sonda göstərəcəm. Yəni bu hissə qalıb. Buranı da toz soranlayım. Və bugünlük işim bitəcək. İndi isə motor imkan versə, bizim paltar yuyan maşın suyu yavaş-yavaş yığır. Ona görə belə qoşulur, sonra dayanır, qoşulur, sonra dayanır. Bilmirəm indi nə dərəcədə işidəcəksiniz məni. Saat 12 işləyib, işimi bitirdim. Aşağıdakı saata baxmayın, çünki o işləmir. Yuxarıdakı da işləyən. Burada süfrəni dəyişdim. O birisi süfrədən çox gözüm yorulmuşdu. Düzdür, bu süfrədən belə çox da belə məmnun deyiləm. O qədər istifadə eləmişəm ki, düz heç nə olmayıb, səliqəlidir. Yəni gözüm yorulmuşdu bundan, amma uzun zamandır istifadə eləməmişdim deyə.
İndi sərəndə bir xoşuma gəldi təzdən. Sonra bu qab meyvəlikdir əslində, amma heç vaxt meyvə qabı kimi istifadə eləməmişdim. Mən indi içərisinə folqa sərib, içində almaları yığdım. Komodun üzərinə yenidən güldanları, meyvə qablarını bir də saat qoydum. Saat deyəndə dekor olaraq qoymuşam onu. Saat olaraq gəh işləyir, gəh işləmir. Ona görə mən də bataryasını çıxarıb atmışam kənara. Stolun altının tozunu aldım. Stolların tozunu almışam. Toz soranladım hər yeri. Kənar hissələri toz soranlamadan sildim. 3 dəfə silmişəm. Xəlçənin üstünü isə toz soranladım. Düşən ləkələri sildim, təmizlədim. Jurnalin üstünü təmizlədim. Divana ehtiyac görmədim, çünki təmizdir, heç nə tökülməyib. Töküləndə həmişə onları da toz soranlayıram. Belə kaktusumu bilirsiniz, yumuşdum. İndi yumamışam. Bundan öncəki vlogda yumuşdum. Belə bu otağın vəziyyəti belədir. İndi isə öz otağımı göstərim. Düzdür, təmizləyib çıxanda göstərmişdim, amma yenə də təkrarən göstərim. Tozları almışam, toz soranlamışam, silmişəm. Yataq heç, zaten yuxudan duran kimi yığırıq. Belə, burada belə təmizdir. Bu arada Nazlı... Burada Nazlı yatıb, stulu ora qoyuram. Burada tamamdır. Mətbəxim də təmizdir. Buranı onsuz da həmişə təmiz saxlayıram mən. Yudum, yığışdırdım, silib çıxıram. Heç nə saxlamıram. Bir dənə orada qabın içində limon var. Onu eşit gələndə yeməyi qızdıracam mərci. Limonu sıxıb sonra atacam. Üzümü Nazlı üçün çıxartmışam. Yenə çox xoşlayır. Qara üzümü daima çöldə saxlayıram, isti olsun. Hələ biraz da var xalacinikdə. Sonra o su filtr suyudur. Bizdə filtri yoxdur. Mamagildə var, xalagildə var. Hansına getsək, filtrdən su doldurub gətiririk. Da zibilimizdə bilirsiniz. Belə, burada da polo toz soranlamadım. Silmişəm, çünki toz soranın şarjı bitmişdi. Səbrim çatmadı onu gözləməyə. 3 dəfə də buranı silmişəm, təmizləmişəm. Tərtəmizdir. Keşke deyirəm, hər yer belə metlaq olaydı. Bütün evlər çox rahatdır mənim üçün. Mən gəldim. Bugün növ vlogumda belə oldu. Saçlarıma. Bu arada belə balaca-balaca saçlarım var. Neyinirəm eləyim? Bunlar arxaya getmir. Məktəb vaxtı yadıma gəlir ki, bütün bu saç çıxan saçları, məktəb vaxtı da, uşaq vaxtı belə saçlarım çox olurdu mənim. Balaca olanda, ibtidai sinifdə falan. Həmişə bu saçları toplamaq üçün balaca-balaca nevdimkalar var idi. O belə çıx-çıx gümüş rəhdə, qızıl rəhdə, qarası, cürbəcür var idi. Onlardan taxırdım saçımı. İyi hər yerinə belə taxırdım ki, lijbi bunlar çıxmasın. Bütün başım olurdu o dəmirlərdən. Bir dəfə rəhmətli nənəm dedi ki, ay Ləman, nə qədər başına nevdimka vurmuşsan, başın metalıma oxşuyur. Ondan sonra daha istifadə eləmədim onları. Nənəmin sözündən sonra keçdim o qara belə balaca nevdimkalar var ya onlara. Belə, ümid edirəm ki, videomu bəyənərsiniz, kanalıma abunə deyilsiniz, abunə olmağı unutmayın. Sizin dəstəyiniz mənim üçün önəmlidir. Ümid edirəm ki, doğum günümə kimi məni 10.000 abunəyə çatdırarsınız. Düzdür, hələ ki, o qədər də artım olmayıbdı, amma çox istəyirəm 10.000 abunəni görmək. Və necə mənə dəstək ola bilərsiniz, onu da izah edim. Videolarımı WhatsApp qrupunuzda, Instagramınızda və yaxud Twitteriniz varsa və yaxud TikTok hesabınızda fərqi yoxdur. Bütün hesablarınızdan paylaşaraq mənə dəstək ola bilərsiniz. Sağ olun, gələn videolarda görüşərik.